Məzahir İzzətoğlu Rüstəmov. 2 mart 1960-cı ildə Bakıdan anadolub. 1983-cü ildə Bakı Dövlət Universitetinin Tarix Fakültəsini bitirib. Dövlət Mətbuat Komitəsində kitab təbliği və xarici iqtisadi əlaqələr şöbəsində baş mütəxəssis olub. 1991-ci ildə ailə həyatı qurub və Təhminə adında qızı var. 23 mart 1992-ci ildə Gədəbəy rayonuna könüllü cəbhəyə yollanıb. 6 avqust 1992-ci ildə Şınıq mahalının Mutudərə kəndində qəhrəmancasına həlak olub. 5 fevral 1993-cü ildə dinç əhalinin təhlükəsizliyinin təmin edilməsində şəxsi igidlik və şücaət göstərdiyinə görə leytenant Məzahir Rüstəmova Azərbaycanın milli qəhrəmanı adı verilib. Çıxmamışdı, şəkilin çəkilirdi. Acığım tutdu. Uşağıma bir şey olar. Elə bil, elə sən olan gündən qorxula mən səninlə bərabər mənim ürəyimə dolmuşdu. Ay Məzahir, şəkilin əlağına alanda ürəyim kimi əllərim də siray bular. Səni mən heç bu arzularla böyütməmişdim. Amma indi mənə qalan şəkillərin bir də nakam ömrümdən qalan yadigarlarımdır. Körpəliyindən bir dəfə nə ağrımadın, nə məni incitmədin. Sən körpə vaxtının ilə özünün həyatına, nakam ömrümdən xəbərdar olursan. Amma mən xəbərdar olmamışam. İndi bir şəkillərin qalıb, bir də acılı, şirinli xatirələr. Yadındadır, mən düşdüm həyətə, gəldim yanıma. Mən biraz köyrəlmişdim. Sən əlini mənim çiynimdə gəzdirərək çıxıb getdin. Mən sənə etiraz edə bilmədim. Sənin xarakterini bilirdim. Bilirdim ki, sən dönməzsən. Məzahir mənim üçün bir həmkar idi, dost idi, evlad idi. Çox böyük ümidlərim var idi. Ağacın birinin üstündə yazılıb M hərfi, Məzahir İzzətoğlu Rüstəmov. Nə vaxt yazıldığı yadımda deyil. Rəhmətlidə Vələs ağacım var. Vələs ağacının iki istiqamədə gedən böyük budaqları var. Məzahir orada istirahət edirdi. Bir gün mən istədim o budağı kəsim. Rəfiqə, yəni Məzahirin anası icazə vermədi. Yayın ortasında yağan qar, heç kəsə qismət olmasın. Çox tüyoq olur, həm də çox acı olur ay Məzahir yayın qarı. Əfsus ki, səndən sonra bala, bütün qarlarımız da, qışlarımız da avqusta başlayır. Məzahir xiyabana gedirəm. Xiyabanda səni salamlayıram. Salam ay oğul. Nə tərsən qadanalım, üşümədin ki. Çünki həmişə deyirdin ki, qap yurdun göynür bədənin, tüyoq olanda. Mən səni qəhrəman olmağa böyütmürdüm, ay Məzahir. Səni mən özümə oğul, evladına ata böyüdürdüm. Gələcəkdə kürəyimi sökəyəcəyim bir oğul istəyirdim. Düzdür, qardaşlarım var, amma onlar da sənin həsrətdən dədir. Onlar sənin əvəzini verə bilməz. Yeganə bizə təsəllim var, ay Məzahir. O da torpaq alınmadı. Torpağı aldınız, torpağı vermədiniz. Hey.
hüququmuz biridir. Şagirdim hanımızın adıdır. Mezarım Hüseyin Mehtap'a gitmeyen de çok garip oldu. Elinden tuttu, apardı seni birinci sınıfa. Seni Sami rayonunda 32 nömrəli mehtap. Hemen mehtap indi senin adını taşıyır. Her sentyabrın birinde o mehtap'a gidirim. Bir de bırakılış günde gidirim. Öyle bilirim sen de oradasın. Seni təbrik edənlər arasında elə bilirəm, anan da oradadır, atan da oradadır. Amma sən yoxsun. Səni müəllimələrin sevdi. Sən 5-dən aşağı qiymət alanda gətirib qiymət cədvəlini istəyirdin ki, görmək ki, 4 alırsan. Daha bilmirdin ki, şagirdin 4-ü də olar, 2-si də olar, 5-i də olar. Müəllimələrin həmişə bizdən soruşurdu ki, evdə rahatlıqdır mı? Niyə Məzahir qaşqa baxır, fikir edirsin? Ay mənim canım gözüm, ay mənim ürəyimin parçası. Bilmirdim ki, səni üzən kədər gəlmədim. Bəlkə də bilseydim, səni heç nəfəsim çatan yerdən uzağa buraxmazdı. O həmçinin həm təbabətlə məşğul olurdu, həm yaxşı tarixçi idi, həm filosof idi. Bunları yada salarkən mən bir qədər də qəmlənirəm ki, Məzahirə dissertasiya müdafiə eləmək qismət olmadı. Məyyən parçalarını yazmışdı. Amma görünür, o vətən yolunda həlak olmağı daha üstündü. Onun indi şəkildə gördüyümüz 3 yaşında olan qızı təxminə çox ağıllı bir xanım xatın qız kimi yetişir. İndi o Azərbaycan Respublikasının prezidenti yanında İdarəçilik Akademiyasının Beynəlxalq Münasibətlər Fakültəsində oxuyur. Özlə dedim ki, çox qeyrətlə oxuyur, çox səylə oxuyur. Təminə artıq başa düşür ki, atasının başladığı yolu davam etdirmək lazımdır. Nə olsun ki, o xanım qızdır. Lakin elə xanım qızlarımız var ki, sonra onlar Azərbaycanın qeyrətli evladı kimi yetişir. Əsrlərdir Rəsulun nəsli Şınıq elində adla tanınır. Burada bir çox kəndlər Rəsulun nəvə nəticələrinin adları ilə çağırılır. Məzahir Rüstamov da bu nəslin adına layiq oğlu idi. 28 kəndi özündə birləşdirən Şınıq cəmaatı, 100 yaşı çoxdan keçmiş Rəsul babanın kötücələri, yadıcaları yaşadığı bu binanı indi də xoş xatirələrlə yad edirlər. Əsrin əvvəllərində də erməni təcavüzünə qarşı mətanətlə vuruşmuş Talıb baba, Əşrəf baba, İskəndər əmi, Məhəmməd müəllim kimi ağsaqqalların millət, vətən, torpaq qeyrəti, Məzahir, Cahangir, sahib kimi igid şəhid oğullara örnək olub. Rəhmətli Talıb babanın çənəsinin altındakı erməni gülləsinin yeri ömrünün sonunacan qalmışdı. Milli qəhrəman Məzahir Rüstəmov da bu ruhda mayalanmış, buranın havası ilə böyümüşdü. Deməli, qohumlarımızın birinin maşınında gəlirmiş, iki yol ayrıcında dayanırlar. Biri Gədəbəyə gedə bilərdi, biri Tavuza gedə bilərdi, Zeyəm dərəsindən. Böyük qardaşımın oğlu da o birdən təklif eləyib ki, Zeyəm dərəsindən gedək. Xatirələr uzunda Məzahir, getdikcə çözələnir. Səni məcbur evləndirmək istədik. Dedim, onda rayona gedək. Getdik rayona gələndə Zeyəmdə bir yerdə qonaq qaldıq. Həmin indiki mənim çox fəxr elədiyim gəlim rəsmiyyəni görür. Elə birazdan sonra qız toyunu orada kənddə elədik. Məzahir oradan rəsmiyyəni xoşladım. Dedim, mənə belə həyat yoldaşı lazımdır. İndi Allaha şükür oxuyuram ki, nə yaxşı rəsmiyyə kimi həyat yoldaşı qismət oldu sənə ki, 20 yaşından oturdu, kızını büyüttü, adına layık hayat yoldaşı oldu. Oğul, her adama böyle hayat yoldaşı kısmet olmuş. Ben çok fakir edirim. Çok fakir edirim ki, böyle gayretli bir kadın benim gelinimdi. Allah mezarı elimizden alsa da, bizim aileye bir hoşbəxtlik
nəsib eləyib gələ bir gəlin gəlib. Bir zamanlar bu torpaqlara köçürülmüş başkənd erməniləri 1990-cı ildən başlayaraq Şınlıq mahalı üçün böyük bir bəlaya çevrilmişdi. Ermənilərin məqsədləri indi də nəyin bahasına olursa olsun başkəndlə Ermənistan arasındakı Azərbaycan torpaqlarını zəbt edib ərazilərini genişləndirmək idi. Şınlıq mahalının dinc əhalisi üçün ciddi təhlükə yaranmışdı. 1992-ci il martın 23-də Məzahir Rüstəmov könüllü milli orduya yazılıb Şınlığa gəlir. Başkənd döyüşlərində ən çətin sahələrə çatır. Məzahir öz əskərləri ilə Ermənistan sərhədinə yaxın olan Mutudərə kəndinin müdafiəsində dayanmışdı. Qəflətən hücuma keçən ermənilər təhlükə yaratdığından əhali təcili köçürülür. Məzahir isə səngərdə son nəfəsinə qədər vuruşur və ermənilər çoxlu itkiyə məruz qalır. Axıra saxladığı qumbaranı partladaraq şəhid oldu. Bir gün sonra Cahangir Rüstəmovun komandanlığı altında əks hücuma keçən əskərlərimiz barıt şəlləyinə dönmüş erməni yuvasının varlığına son qoydu. Ermənilər layiqli cavablarını aldılar. Axır ki, bir zaman Rəsul nəslinin və övladlarının yurdu olan başkənd torpağı erməni işğalından azad oldu. Vaxtilə mərkəzə gediş-gəlişi kəsilmiş Şınıq mahalının 28 kəndinin əhalisi nəhayət öz dədə-baba yurdlarında təhlükəsiz yaşayır. Bugün də Şınıq cəmaatı başkəndi azad etmiş Daşkəsən, Tovuz, Şəmkir batalyonlarının zabit və əskərlərini, şəhid olmuş döyüşçülərini və milli qəhrəman Məzahir Rüstəmovu ehtiramla xatırlayır. Hər il Məzahir Rüstəmovun qəhrəmancasına şəhid olduğu səngərində əskərlərimiz yaylım atəşi ilə onun xatirəsini yad edirlər. Hələ gəl! Diqqət! Atəşə hazır ol! Atəş!